Salam dostlar, xoş gördük hər birinizi. Epistemoloji dərslərimiz davam edir. Bugün bizim artıq 8-ci dərsimizdir. Keçən dərs biliyin tərifindən danışdıq və dedik ki, biliyin 3 əsas şərti var, yəni 3 əsas komponenti var. İnam, doğruluq və əsaslandırma bunlara sırayla inam şərti, doğruluq şərti və əsaslandırma şərti deyilir. Müəyyən qədər inamla bağlı izahlar verdim. Bugün yenə də inam şərti barəsində danışacağım. Biraz geniş formada məsələni açmağa çalışacağım ki, tam şəkildə bizə aydın olsun ki, inam şərti hansı mənanı ifadə edir. Qısa olaraq bir xatırlatma edeyim. Deməli, dedi ki, bilik əsaslandırılmış doğru inamdır. Təbii ki, bilik deyəndə, yadınızda olsa keçən dərslərdən biz dedik ki, biliyin 3 növü var. Danışıq əsaslı bilik, bacarıq əsaslı bilik, bir də proposisional bilik. Dedi ki, epistemoloqları maraqlandıran bilik növü ancaq və ancaq proposisional bilik növüdür. Və dedi, elə əsas olan da məhz bu bilikdir. Bu barədə geniş danışdıq. Bu üç növ bilik arasında hansı nisbətlər var və s. Dedik ki, biliyin ənənəvi tərifində deyilir ki, bilik əsaslandırılmış doğru inamdır. Həmişə bilik deyəndə yadımızda olsun ki, məqsəd proposisional bilikdir. Yəni, o bilik ki, müəyyən bir nəqli cümləyə yönəlir. Mən bilirəm ki, Bakı Azərbaycanın paytaxtıdır və s. Və insanın ən qədər biliyi var. Müxtəlif mövzularla bağlı, müxtəlif sahələrdə kifayət qədər insanın biliyi var. Və onların hamısı da proposisional bilik sayılır. Deməli, bilik olduğu əsaslandırılmış doğru inam. Burada 3 dənə şərti var. Dedik ki, bu 3 şərt həm gərəkli şərtdir, həm də yetərli şərtdir. Bu barədə də danışdıq ki, gərəkli və yetərli şərt nə deməkdir? Tərifdə belə deyilir ki, deməli, əgər S bilirsə ki, P-dir, deməli, P doğrudur. S bilirsə ki, P-dir. S inanır ki, P-dir. Əgər S bilirsə ki, P-dir, deməli, S-in P-yə inanması üçün əsası vardır. Bu, qısa olaraq, yəni, biliyin tərifini bu cür məntiqi formaya salmaq olur. Hər hansı bir propozisiyanı nəzərə alanda, hər hansı bir nəqli cümləni nəzərə alanda, biz inam baxımından ona 3 fərqli halı ona nisbət verə bilərik. İstənilən bir cümlə təsəvvür edin. Dedik ki, cümlə deyəndə məqsədimiz nəqli cümlədir. İstənilən bir cümlə təsəvvür edin. Misal üçün, Bakı Azərbaycanın paytaxtıdır. Nə bilim, su 100 sensi dərəcədə qaynayır və s. Hər hansı bir cümlə nəzərə alanda inam baxımından, söhbət inam şərtinin izahından gedir. İnam baxımından 3 dənə halı biz nisbət verə bilərik istənilən bir cümləyə. Birinci, ya ona inana bilərik. İnana bilərik, yəni onun doğru olduğunu qəbul edə bilərik. Bu birinci hal. İkinci hal, ona inanmaya bilərik. Misal üçün, deyək ki, Bakı Azərbaycanın paytaxtıdır. Bu cümləni inam baxımından nəzərə alanda 3 dənə hal burada təsəvvür olunur. Bir, Bakı Azərbaycanın paytaxtıdır cümləsinə inana bilərəm, yəni onun doğru olduğunu qəbul edə bilərəm. İki, Bakı Azərbaycanın paytaxtıdır cümləsinə inanmaya bilərəm, yəni inanıram ki, yalandır. Yəni, Bakı Azərbaycanın paytaxtıdır cümləsi yalandır. Yəni, Bakı Azərbaycanın paytaxtı deyil, yəni belə. Yalandır bu mənada, yəni. Və ya onun ziddinə inana bilərəm. Yəni, Bakı Azərbaycanın paytaxtıdırın ziddi nədir? Yəni, Bakı Azərbaycanın paytaxtı deyil. Yəni, fərq yoxdur cümləni. Hər iki cür demək olar. Üçüncü hal da var. Üçüncü hal budur ki,
deməli, ona və onun ziddinə inanmaqdan çəkinim. Yəni, nə onun doğru olduğuna inanım, nə də onun yalan olduğuna. Yəni, neytral vəziyyət. Buna deyilər, tərəfsiz vəziyyət deyirlər buna. Tərəfsiz vəziyyətdə ümumiyyətlə insan sükut edir. Heç bir mühakimə aktı həyata keçirmir lehinə əleyhinə. Nə deyir doğrudur, nə də deyir yalandır. Ümumiyyətlə, susur, tərəfsiz yanaşır. Deməli, üç dənə hal, deməli, burada təsəvvür oluna bilər. İnam, indi burada bu üç dənə haldan hansı biridir? İndi bu barədə mən biraz sonra daha geniş məlumat verəcəyəm. Gəlin, biraz inamı açaq. Deməli, bəs birinci bildik ki, hər hansı bir cümləni nəzərə alanda inam baxımından ona üç dənə hal nisbət vermək olar. Yəni, üç hal təsəvvür ola bilər o ilə bağlı inam baxımından. Bunu qeyd etdik. Ondan sonra inamı gəlin, biraz açaq. Deməli, inam nədir? İnam subyektlə, yəni mən, idrak edən mən, bilən kimi mən. Subyektlə cümlə arasında, daha dəqiq desəm, propozisiya arasındakı bağlılıqdır. Yəni, inam əslində körpü rolunu oynayır, insanı istiqamətləndirir müəyyən bir propozisiyaya. Yəni, subyektlə obyekt, obyekt deyəndə burada məqsədim cümlədir, yəni propozisiyadır. Subyektlə obyekt arasında körpü rolunu oynayır. İnamın ümumiyyətlə işi budur, bağlılıq yaradır, səni bağlayır. Yəni, inam olmalıdır ki, səninlə o bilmək istədiyin şeyin arasında və yaxud da inanmaq istədiyin şeyin arasında bir körpü rolunu oynasın. Yəni, sən hədəfi və gedib çatmağın üçün mütləq sənin bir yolun olmalıdır. Sənin üçün yol salınmalıdır. Sənin üçün körpü salınmalıdır. O körpü rolunu oynayan, yol rolunu oynayan şey inamdır burada. İnamın yəni işi budur. Subyektlə propozisiya arasında bağlılıq yaradır. Yəni, səni istiqamətləndirir. Əgər o körpü olmasa, ümumiyyətlə, insan o propozisiyanın fərqində ola bilməz. Heç hədəfin nə olduğunu bilməz. Yəni, ümumiyyətlə, donub qalar. Yəni, hərəkət edə bilmək üçün müəyyən bir səmtə, irəliyə getmək üçün mütləq bir yol olmalıdır. Bir körpü olmalıdır. İnsan o körpünün üzərindən keçib hədəfə doğru gedə biləsən. Yəni, sən də cümlə, propozisiya burada bizim deməli, hədəfimizdir. Ona doğru getmək üçün mütləq yol olmalıdır. Və bu, əslində, həmin yol rolunu oynayır. Keçən dərslərdə qeyd etdik ki, inam proposisional yanaşmadır. Propositional attitude. Proposisional yanaşmadır. Bunu dedik ki, həm proposisional mövqə kimi, münasibət kimi tərcümə eləmək olar. Keçən dəsərdə mövqə sözünü dedim, işlətmək olar, amma yaxşı olar münasibət, amma daha yaxşı ifadə kimi yanaşmanı təşkil etmək olar. Çünki bu elə bir termindir ki, Azərbaycan dilində bunun qarşılığı yoxdur deyə. Ona görə bunu bizim dilə çevirəndə adətən çətinliklə üzləşməli olur adam. Ona görə də hesab edirəm ki, yanaşma sözü daha yaxşıdır. Yanaşır insan. Yəni, propozisional yanaşma kimi daha yaxşı səslənir. Dedik ki, inan propozisional yanaşmadır. Həmçinin qeyd etdik ki, inamdan da başqa bizim propozisional yanaşmalarımız var. Ümid etmək, qorxmaq, şək etmək, meyil etmək və s. Yəni, bunlarla da insan deməli, propozisiya ilə bağlılıq yarada bilər. Yəni, bunlar da körpü rolunu oynayır inam kimi. İndi ki, inam insan
necə inam subyektlə propozisiya arasında bağlılıq yaradırdı, körpü rolunu oynayırdı. Qorxmaq, tərəddüd etmək, şək etmək, meyl etmək, ümid bəsləmək. Bunlar da həmçinin subyektlə və propozisiya arasında körpü rolunu oynayır, bağlılıq yaradır. Yəni ikisi arasında əlaqə qurur, bağlılıq yaradır. Amma burada fərq var. Yəni inamla digər propozisional yanaşmalar arasındakı fərq nədədir? Onu dəqiq şəkildə başa düşməliyik ki, bunlar bir-birindən deməli ayıra bilək. Deməli yağış yağacaq cümləsini nəzərə alın. Burada biz buna müxtəlif propozisional yanaşmalar sərgiləyə bilərik. Misal üçün, deyə bilərəm ki, ümid edirəm ki, yağış yağacaq. Qorxuram ki, yağış yağacaq. Şək edirəm ki, yağış yağacaq və s. Mən bunu deyə-deyə, mən bunu bilməyə bilərəm. Yəni, mən ümid bəsləyirəm ki, yağış yağacaq. Amma eyni zamanda mən yağışın yağacağını bilmirəm. Mən qorxuram ki, yağış yağacaq. Amma eyni zamanda yağışın yağacağını bilmirəm. Şək edirəm ki, yağış yağacaq və eyni zamanda mən yağışın yağacağını bilmirəm. Yəni, inamdan başqa propozisional yanaşmalarda insan müəyyən bir propozisiyaya propozisional yanaşma sərgiləyə bilər. Yəni, adam deyə bilər ki, mən ümid bəsləyirəm ki, ümid edirəm ki, yağış yağacaq. Deyə bilər bunu, amma onu eyni zamanda onu bilməyə bilər. Amma inam belə deyil. Yəni, inam olmadan insan propozisiyaya inanmadan heç bir zaman həmin propozisiyanı bilə bilməz. Yəni, sən Bakı Azərbaycanın paytaxtıdır propozisiyasına inanmadan bu propozisiyanı bilə bilmərsən. Yəni, sən Bakının Azərbaycanın paytaxtı olduğuna inanmadan Bakının Azərbaycanın paytaxtı olduğuna bilə bilmərsən. Amma sən Bakının Azərbaycanın paytaxtı olduğuna ümid bəsləyə Azərbaycanın Bakının Azərbaycanın paytaxtı olduğunu bilməyə bilərsən. Sən Bakının Azərbaycanın paytaxtı olduğuna şək edə edə. Onun belə olmadığını bilə bilərsən. Onun belə olmadığını bilə bilərsən. Yəni, sən şək edirsən ki, Bakı Azərbaycanın paytaxtıdır. Amma eyni zamanda sən Bakının Azərbaycanın paytaxtı olduğunu bilmirsən. Yəni, digər propozisional yanaşmalarda insan bilməyə bilər. Amma inamda belə deyil. Yəni, inamı digərlərindən ayıran yəni, özəllik elə məhz budur ki, propozisiyaya inanmadan insan heç bir zaman həmin propozisiyanı bilə bilməz. Amma sən ümid bəsləmədən, şək etmədən, arzu etmədən, meyillənmədən və s. bunları etmədən sən propozisiyanı bilə bilərsən. Yəni, inam olursa kifayət edir. Bəs deməli, inamda xüsusi bir özəllik var ki, digər propozisional yanaşmalarda yoxdur. Ümid etmək, şək etmək, arzulamaq və s. Deməli, qarın A olduğuna inanmadan sən iddia edə bilmərsən ki, mən qarın A olduğunu bilirəm. Sən mütləq qarın A olduğuna inanmalısan ki, deyə biləsən ki, mən qarın A olduğunu bilirəm. Yəni, sən o körpünü qurmalısan, sən o subyektlə, yəni sən bir subyekt kimi və qar ağdır bir propozisiya kimi bunların arasında körpü rolu olmalıdır. Körpü rolu olmalıdır ki, səni ona bağlaya bilsin. Yoxsa körpü rolu oynayan bir şey olmasa və sən ümumiyyətlə hədəfin fərqində olmasa, sən necə deyə bilir ki, mən bilirəm. Nəyi bilirsən? Yəni, axı, istiqamətlənməmsən, axı, sən hədəfə gelib çatmamısan, axı, sənin yolun yoxdur, sən yolsuzsan, sən körpüsüzsən. Səni bilmək istədiyin propozisiyaya bağlayan heç nə yoxdur. Körpü rolunu, yol rolunu oynayan heç nə yoxdur. Sən necə deyə bilərsən ki, mən
mən bilirəm. Bəs deməli, inanmadan insan bilə bilməz. İnanmalıdır. İnanmaq da, dedik ki, negatif bir hal deyil. Körpü rolunu oynayan, bağlılıq, subyekti, obyekti bağlayan bir proposisional bir yanaşmadır. İnan. Biraz da bunu açsaq, yəni, inam şərtinin ağlabatan bir şərt olduğunu necə göstərə bilərik? Yəni, inam şərtinin rasional bir şərt olduğunu, yəni, bilik üçün inam şərtdir. Bunun rasional olduğunu necə göstərə bilərik? Siz, deməli, gəlin, bir anlığına belə bir şey eləyək, belə bir təcrübə aparaq. Ümumiyyətlə, bilik şərtini çıxaraq. İnam şərtini çıxaraq, yəni biliyin tərifindən əsaslandırılmış doğru inam. İnam şərtini çıxaraq. Bilik nədir? Əsaslandırılmış doğru. İnam şərtini çıxardıq oradan. Bir anlığa təsəvvür edək ki, belə deyil. Yəni, inam şərti yoxdur. Nə baş verəcək onda? Yəni, insan inanmadığı bir şey bilə bilərmi? İnanmadığı bir şey bilə bilərmi? Aydındır ki, biraz öncə izah etdiyim o körpü misalında bizim bu suala cavabımız mənfi olacaq. Xeyr, insan inanmadığı bir şey bilə bilməz. İnanmalıdır ki, bilsin. İnanmadan bilmək mümkün deyil. Bir adam belə bir cümlə qursa, desə ki, mən bilirəm ki, hava yağışlıdır, amma ona inanmıram. Mən bilirəm ki, Bakı Azərbaycanın paytaxtıdır, amma buna inanmıram. Bu cümləni quran adama biz deyək, bu adam ziddiyyətli danışır. Yəni, adam deyirsə, mən bilirəm ki, Bakı Azərbaycanın paytaxtıdır, deməli, Bakının Azərbaycanın paytaxtı olduğuna inanır. Da durub cümlənin ardınca mən buna inanmıram deməsi artıq ziddiyyətə gətirib çıxarır. Bunu bir az açanda, yəni bu dediyim, yəni bu ziddiyyəti bir az açanda, baxın, necə bir maraqlı bir şey üzə çıxır. Biz bir adama deyəndə ki, bir adam barəsində deyəndə ki, o bilir, hər hansı bir propozisiyanı bilir. Məsəl üçün, bilir ki, Bakı Azərbaycanın paytaxtıdır, bunu bilir. Biz hər hansı bir adama belə bir şey nisbət verəndə, yəni deyəndə ki, bu bilir, yəni hər hansı bir propozisiyanı bilməyi kiməsə nisbət verəndə, deyəndə ki, bilir. Burada nə etmiş oluruq, yəni bu nisbəti verəndə? Yəni biz demək istəyirik ki, burada həmin adam artıq həmin propozisiyanı əldə edib. Yəni, bildiyi şeyin doğru olduğunu bilir. Yəni, artıq çatıb, hədəfə çatıb. Yəni, həmin propozisiyanı əldə edib. Yəni, Bakı Azərbaycan paytaxtıdır, propozisiyanı əldə edib. Bu propozisiyanı əldə edib. Amma durub ardınca deyəndə ki, o buna inanmır. Onda bunun mənası bu deməkdir ki, yəni, ümumiyyətlə, propozisiyanın doğruluğu onun üçün əhəmiyyət daşımır. Yəni, bir tərəfdən kiməsə bilir nisbətini verəndə ona və propozisiyanın dəyərli olduğunu nisbət veririk. Yəni, bu adam əldə edib həmin propozisiyanı. Mən deyirəm ki, mən bilirəm ki, Bakı Azərbaycan paytaxtıdır. Yəni, Bakının Azərbaycan paytaxtı olmasını artıq mən əldə etmişəm idraki baxımdan. Yəni, bilirəm. Bunu bilirəm. Buna siz, misal üçün, deyin, bu mənim üçün dəyərlidir. Belə bir məna yüklək bu hala. Durub deyəndə ki, amma inanmır buna. Yəni, mən deyirəm ki, bilir, amma inanmır. İnanmır deyəndə, inam şərtini oradan çıxaranda nə olur? Yəni, həmin propozisiyanın doğruluğu onun üçün əhəmiyyət kəsb etmir. Yəni, mən bilirəm ki, Bakı Azərbaycanın paytaxtıdır, amma buna inanmıram. Bunu deyən kimi, ikinci cümləni əlavə edən kimi, yəni buna inanmıram deyəndə, yəni mən ümumiyyət bilmirəm. Yəni, bu deməkdir ki, yəni Bakının Azərbaycanın paytaxtı olmasını bilməyim ümumiyyətlə dəyərlidir. Halbuki fərzə görə dəyərlidir. Yəni,
dəyərlidir bu mənada. Yəni mən deyirəm ki, mən bilirəm ki, Bakı Azərbaycanın paytaxtıdır. Yəni mən artıq bunu əldə etmişəm. Bu propozisiyanı. Dalınca inanmıram deyəndə, yəni bu deməkdir ki, yəni mənim üçün əhəmiyyət yoxdur. Sənin üçün önəmli idi deyə əldə etdin. Amma inanmıram deyəndə, yəni mənim üçün heç bir əhəmiyyət kəsb etmir. Heç bir dəyər kəsb etmir kimi çıxır. Qısa deyim, məsələ o qədər aydındır ki, bunları cümlə halında ifadə eləyəndə, barəsində danışanda adam çətinlik çəkir ki, bu aydınlığı ifadə edə bilsin. Cümlə qəlbinə salmaq çox çətindir bu şəffaflığı, bu aydınlığı. Biraz düşünməklə adam məsələnin aydınlığının fərqinə vara bilir. Qısa deyim, mümkün deyil ki, insan desin ki, mən bilirəm ki, P-dir, yəni hər hansı bir istənilən bir cümlə. Nə bilim, su 100 sentlərə qaynayır, Bakı Azərbaycanın paytaxtıdır və s. Bunu deyəndə, mümkün deyil ki, insan desin ki, mən bilirəm ki, P-dir, amma P-yə inanmasın. Mümkün deyil. Nəyə görə mümkün deyil? Çalışdım ki, izah edeyim ki, nəyə görə bu mümkün deyil. Burada inamdan söz düşmüşkən, burada iki dənə terminə aydınlıq gətirməliyik ki, biraz məsələ aydın olsun. Deməli, bildiyimiz kimi, inam sözü, bir inam var, bir inanmaq var. İnam isimli, inanmaq məsdəridir. İngilis dilində belief finan olursa olur inam, believe ilə olanda olur inanmaq. Yəni, isim forması belief, məsdər forması believe. V ilə bitir, yəni sonu, sözün sonu. Bu believe sözü ilə yanaşı iki dənə də söz var. Ona diqqət etmək lazımdır. Entertain, bir də consider sözləri var. Entertain və consider sözlərini necə tərcümə eləyir Azərbaycan dilinə? Mən hələli şərti olaraq entertainə təsəvvür etmək deyəcəyəm. Təsəvvür etmək bir xüsusi mənada deyəcəyəm. Consider də düşünmək deməkdir, düşünməkdir. Amma daha dəqiq, yəni bu terminlərə, yəni qarşılıq tapmaq istəsə Azərbaycan dilində entertain diqqətdə saxlamaq, nəzərdə saxlamaqdır. Yadda saxlamaq, nəzərdə saxlamaq. Fikir verin, nəzərdə saxlamaq. Consider nəzərdən keçirmək. Yəni bunun müəyyən qədər nəzərdə saxlamağı təsəvvür etmək kimi vermək olar, nəzərdən keçirməyi düşünmək kimi vermək olar. Ona görə dedim, Bunu deməkdə məqsədim odur ki, yəni təsəvvür etmənin içində bir məna çalarını göstərmək istəyirəm ki, sizə yəni entertain-də yəni yadda saxlamaq var, nəzərdə saxlamaq var mənası yatır. Consider-də yəni düşünmək deyəndə, yəni bunu mən düşünmək kimi tərcümə edəndə burada fərqində olun ki, içərisində nəzərdən keçirmək var. Bunu dedim ki, təsəvvür etmək deyəndə və düşünmək deyəndə və bunu inanmaqdan istəyirəm ayırım. Yəni, yəni, hər hansı bir propozisiyaya inanmaq həmin propozisiyanı təsəvvür etməkdən fərqlidir. Həmin propozisiya haqqında düşünməkdən fərqlidir. Yəni, inanmaq halı təsəvvür etmək halından və düşünmək halından fərqli bir haldır. Onu izah etmək istəyirəm. Ona görə də termini biraz siz üçün açmağa çalışıram ki, bilin ki, təsəvvür etməyin içində nəzərdə saxlamaq var, düşünməyin içərisində isə nəzərdən keçirmək var. İndi gəlin, biraz açıq, təsəvvür etmək dedikdə, burada entertain deyəndə, məqsəd hər hansı bir propozisiyanı zihində qoruyub saxlamaqdır. Zihində qoruyub saxlamaq deməkdir. Təsəvvür etmək, onu təsəvvür edəndə, sən hər hansı bir propozisiyanı təsəvvür edəndə, tutalım, Bakı Azərbaycanın paytaxtıdır. Sən bu propozisiyanı təsəvvür edəndə, yəni bunun zehnində qoyub saxlayırsan,
Düşünmək deyəndə, yəni hər hansı bir propozisiyanı deməli barəsində düşünmək dedikdə, məqsəd onu təsəvvür edib, onu araşdırmaq, incələmək və yaxud da onu sınaqdan keçirmək deməkdir. Düşünmək budur. Yəni əslində düşünməyə açanda adam düşünür, yəni nəyir? Yəni nə işlə məşğuldur? Düşünür, yəni həmin şeyi, düşündüyü şeyi təsəvvür edir, onu araşdırır, incələyir və yaxud da onu sınaqdan keçirir, test edir. Yəni bu mənada. Test etmək həmişə lazım deyil ki, xarici aləmdə baş versin. Yəni zehində anlayışları, nə bilim, mənaları da bir-biri ilə uzlaşdırıb test etmək kimi, sınaqdan keçirilmək kimi də başa düşmək olar. Yəni burada test etmək, sınamaq deyəndə məqsədim geniş mənadır. Sözün geniş mənası nəsə tuturam burada. Deməli, düşünmək deyəndə isə hər hansı bir propozisiya barəsində düşünmək deyəndə isə nə başa düşülür? Yəni həmin şeyi təsəvvür eləyib incəliyirsən və yaxud da onu nə edirsən, sınayırsan, sınaqdan keçirirsən. Aydındır ki, insan hər hansı bir propozisiyaya inanmaq istəyəndə mütləq və mütləq ilk olaraq onu təsəvvür etməlidir. Yəni sən bir şeyi təsəvvür etməsən necə ona inana bilərsən? Yəni həmin hər hansı bir propozisiyaya sən inananda ilk olaraq həmin propozisiyanı təsəvvür etməlisən. Yəni həmin propozisiyanın tərkibindəki anlayışları dərk etməlisən. Başa düşməlisən ki, hansı anlayışlardır onlar. Və onların hər birini düzgün formada təsəvvür etməlisən. Və ondan sonra, yəni deməli propozisiyanı təsəvvür edəndən sonra onun üzəri düşünməlisən. Yəni ilk olaraq təsəvvür edirsən, adətən belədir. Yəni adətən, nəyə görə deyirəm adətən, bu sözün altından xətt çəkirəm. Çünki biraz sonra deyəcəyim ki, bu iki mərhələ baş vermədən də insan inana bilər. Deməli, adətən belədir ki, insan nəyəsə hər hansı bir propozisiyaya inananda ilk olaraq onu təsəvvür etməlidir, yəni onun tərkibindəki anlayışları dərk etməlidir, ondan sonra onun haqqına düşünməlidir, yəni onu incələməli, test etməli, ondan sonra, yəni bu iki mərhələdən sonra, iki mərhələ ötəndən sonra ona deməli, inana bilər. Amma mümkündür ki, bu iki mərhələ baş versin, yəni insan həm təsəvvür etsin, həm də barəsində düşünsün, amma inanmasın. Yəni, bu iki mərhələ baş verdisə, mütləq ardınca üçüncü hal dediyimiz, yəni inanmaq gəlməli deyə bir zərurət yoxdur. Yəni, insan inanmadan da, insan hər hansı bir propozisiyaya inanmadan da onu təsəvvür edə bilər və onun barəsində düşünə bilər. Aydındır. Tamamilə aydın bir yəni, vəziyyətdir bu. İnsan hər hansı bir propozisiyaya inanmadan onun barəsində onu təsəvvür edə bilər və onun barəsində düşünə bilər. Yəni, hər iki mərhələni həyata keçirə bilər. Məsələn, belə bir propozisiya nəzərə alın. Hərçənd ki, yalandır. Olsun, yenə də propozisiyadır, yenə bir cümlədir, nəqli cümlədir. Yer kürəsi kub şəklindədir. Yer kürəsi kub şəklindədir. Siz bu cümləni, yəni bu propozisiyanı təsəvvür edə bilməzsinizmi? Əlbəttə ki, təsəvvür edə bilərsiniz. Yəni, bu propozisiyanın tərkibindəki məfhumları, anlayışları bir-bir başa düşə bilərsiniz. Yəni, yer nədir? Yer kürəsi kub şəkilindədir. Yəni, bütün bu bir neçə dənə anlayışı hər birini təsəvvür, zihninizdə təsəvvür edə bilərsiniz. Və bunun barəsində düşünə bilərsiniz. Yəni, başlayırsan, təsəvvür etdim bunu, yəni yer kürəsi kub şəkilindədir.
Bunu təsəvvür et, sına, nəzərdən keçir, bir zihində bunu bir canlandır, bir test elə və s. rahat yəni düşünmək olar barəsində. Yəni bunu, yəni yerin kub şəklində olması necə bir vəziyyətdir? Bu barədə biraz zihnində fantaziya qur. Hətta nə bilim şəklin çək özün üçün maketin hazırla və s. Yəni bunu edib amma buna inanmaya bilərsən. Yəni adam yer kürəsi kub şəklindədir propozisiyasına inanmır, amma onu təsəvvür edə bilir, onun barəsində düşünə bilir. Yəni bəs deməli inanmadan da insan təsəvvür edə bilər, düşünə bilər. Bəs əksi necə? Yəni insan təsəvvür etmədən və ya düşünmədən inansın. Ona görə mən adətən sözünü dedim. Yəni deyirəm, adətən insan inananda əvvəlcə təsəvvür edir, sonra düşünür, sonra inanır. Adətən sözü budur ki, yəni elə hallar var ki, yəni adətən deyil, adət üzrə deyil. Yəni qeyri-adi vəziyyətdir, adi vəziyyətdir. Yəni bir çox vəziyyətlərdə isə insan inandığı propozisiyanı təsəvvür etmədən, barəsində düşünmədən ona inanır. İnanırsan, amma öncədən onu təsəvvür etmədən, onun barəsində düşünmədən. Belə bir hal mümkündürmü? Bəli, mümkündür. Və bunun ən qədər nümunəsi var. Misal üçün, təsəvvür edin ki, bir dənə, fərz edin ki, əlinizdə bir kitab var. Və siz aynın kitabı oxuyursunuz. Kitabda belə bir cümlə keçir. Belə bir propozisiya keçir. Cümləyi oxuyuram sizə, yəni həmin o cümləni. Hal-hazırda oxumaqda olduğunuz cümlə iki kəlmədən artıqdır. Hal-hazırda oxuduğunuz cümlə iki kəlmədən artıqdır. Siz bu cümləni oxuyan kimi sizdən soruşsalar ki, bu cümləyə inanırsınızmı? Cümləni oxuyan kimi, cümləni oxuyursunuz və dərhal da, yəni elə bil ki, sırazı mən dərhal bu formada mən cümləni quram ki, dedim ki, siz inanırsınızmı ki, hal-hazırda oxumaqda olduğunuz cümlə iki kəlmədən artıqdır? İnsan dərhal müsbət cavab verir. Deyir, bəli. Heç bir şey verir. Bəli deyəndə heç təsəvvür etmədi, heç düşünmədən, yəni təsəvvür etmədən və düşünmədən, yəni o iki mərhələni keçmədən dərhal insan avtomatik olaraq müsbət cavab verir, dərhal. Və yaxud da sizə biri deyəndə ki, 98 tam mində, 98 tam mində 124 98-dən daha böyükdür. Daha böyükdürmü deyəndə bizə ki, buna inanırsınızmı? Siz inanırsınızmı ki, 98 tam mində 124 98-dən daha böyükdür? Dərhal cavab verib, bəli. Heç mən öncədən bunu təsəvvür etməmişdim. Heç onun barəsində düşünməmişdim. Amma dərhal mən bu suala müsbət cavab verirəm. Nə görə belədir? Hətta istənilən deyə bilirsən ki, 1 milyon siz inanır mısınız ki, siz inanırsınız ki 1 milyon 5-dən daha böyükdür? Bəli, sırf dərhal. Heç yəni, avtomatik şəkildə o iki mərhələdən kesmədən adam cavab verir ki, bəli. Nəyə görə? Burada sual budur. Nəyə görə insan bu suallara düşünmədən dərhal cavab verir. Səbəb nədir bunun? Bunun izahı bir kəlmədir. Çünki biz öncədən sahib olduğumuz inamlardan xəbər veririk. Mən zatən sən bu sualı mənə verməzdən öncə, ünvanlamazdan öncə mən inanırdım buna. Yəni, sən mənə deməzdən öncə, sən mənə
İnanırsanmı ki, hal-hazırda oxuduğun cümlə kəminə artıqdır, sualı verməzdən öncə mən inanırdım ki, hal-hazırda oxuduğum cümlə kəminə artıqdır. Sən mənə inanırsanmı ki, 1 milyon 55'dən daha böyükdür, sualı verməzdən öncə mən inanırdım ki, 1 milyon tutalım 5'dən daha böyükdür. Mən buna inanırdım. Əvvəlcədən inanırdım deyə, yəni bu inan məndə var idi deyə, öncədən mən buna sahib idim deyə, mən nəyə görə dərhal bu kimi suallara cavab verirəm? Çünki mən xəbər verirəm. Öncədən sahib olduğum inandan xəbər verirəm sənə. Zaten bu məndə var da. Nəinki mən bu sualla üzləşirəm və məndə öncədən olmayan inamı yeni inamı formalaşdırıram. Yəni bu sualı mən eşitəndə, məndə öncədən mövcud olmayan yeni inam məndə formalaşır. Məndə yanır. Xeyr, belə deyil. Bu məndə var. Mən sadəcə nə edirəm? Xəbər verirəm. Deməli, buna ön inamlar deyə bilərik. Ön inam var. Və yaxud öncəki inam var. Öncəki inam, ön inam kimi demək olar. Ön inam var. Yəni, bu öncədən var. Öncəki inam var, əvvəlki inam var, əvvəlcədən mövcud olan inamlardır bunlar. Məndə var və mən dərhal suala müsbət cavab verməyimin səbəbi də elə bu inamlardan xəbər verməyimdir. Mən əslində burada xəbər verirəm sənə. Yəni, sənə dedim ki, bəli, yəni artıq o inam barəsində sənə xəbər verirəm. Bu izahdan sonra bizim o qədər inamlarımız var ki, biz onları nə təsəvvür etmişik, nə də onların barəsində düşünmüşük. Amma o həmin inamlara sahibik biz. Bu kimi inamlara, epistemologiyada bu kimi inamlara dispozisional inamlar deyilir. Dispozisional inamlar. Yəni, hal-hazırda nəzərə alınmayan inam var. Hal-hazırda nəzərə alınmayan inam var. Yəni, o bizdə var. Amma hal-hazırda mən onları nəzərə almıram. Amma kimsə məndən hər hansı bir sual soruşsa, mən dərhal ona cavab verəcəyim. Heç onun barəsində öncədən yəni, təsəvvür etmədən və yaxud da düşünmədən. Amma əgər mən hər hansı bir propozisiyaya inansam, hansı ki, onu hal-hazırda təsəvvür etmişəm və hal-hazırda onun barəsində düşünürəm, belə olanda isə, yəni hal-hazırda nəzərə alınan inam olanda isə, buna, deməli, current belief deyirlər, bunu Azərbaycan dilinə bəlkə də aktual inam kimi tərcümə etmək olar. Yəni, aktual inamdır, yəni hal-hazırda nəzərə alınan inam. O, birincisi, dispositional belief-dir. Dispositional belief, dispositional belief kimi deyə bilərik. İkincinə də aktual inam kimi deyə bilərik. Amma hərfi mənası, current belief hərfi mənası o ki, yəni, həmin zamanda, yəni, həmin danışdığın zamanda, yəni, həmin düşündüyün zamanda, təsəvvür etdiyin zamanda mövcud olan inam, yəni, hal-hazırda nəzərə alınan inama current belief deyilir. Buna biraz kobud diləndə isə dispositional belief gizli inamlardır. Gizli inamlardır. Current belief isə aşağı inam. O gizlidir, bu isə aşağıdır, hal-hazırda aktualdır. O isə potensialdır. Yəni, potensial, yəni mən burada potensial sözünü kobud mənada istifadə edirəm, yəni o öz terminoloji mənasında yox, yəni fəlsəfədə, metafizikada danışılan deməli mənada yox, sözün hərfi mənasında, yəni potensial inamdır, yəni bu məndə var. Üzə çıxarmaq üçün sadəcə bir vəziyyət yaranmalıdır ki, o üzə çıxsın, aşırılansın. Aktual inamdır, yəni hal-hazırda var, yəni gözümün önündədir. Bir var,
yəni gözümün arxasındadır. Vəziyyət olmalıdır, yaransın o. Amma bu isə hal-hazırda mənim gözümün önündədir. Amma gözümün arxasında olanca gələk dönüm arxaya, yəni bir vəziyyət, kimsə mənə sual versin ki, məsəl üçün, nə deyilir ki, 1 milyon 50-dən daha böyükdür, daha 1 milyon 50-dən daha böyük olduğuna inanırsam mı, deyirəm, bəli, dərhal. Yəni, dönüb baxmalıyam ki, yəni o sual mənə verməli ki, mən həmin inam ki, məndə öncədən var, mən onu, nə deyim, xəbər verim. Onu üzə çıxam, aşarlayım. Bura qədər deyilənləri xülasələşdirsəm, iki nəticə buradan çıxır. Birinci nəticə budur ki, biz deyəndə ki, inan bilin şərtidir. Məqsəd həm dispositional belief-dir, həm də kernel belief-dir. Həm dispozisional biliklər nəzərə tutulur, həm dispozisional inamlar nəzərə tutulur, həm də aktual inamlar. Həm potensial inamlar, həm də aktual inamlar nəzərə tutulur. Yəni, hər ikisi nəzərə tutulur. Yəni, bilgin şərtləri içərisində qeyd olunan inam şərti hər iki inamı, hər iki inam növünü özündə ehtiva edir. Bunun belə deyim də, faydası nədir? Faydası nədir? Faydası budur. Yəni, mən artıq deyə bilərəm ki, misal üçün, mən belə bir şey deyə bilərəm ki, mən dünən bilirdim ki, mən dünən bilirdim ki, 98 tam mində 124 98-dən daha böyükdür. Mən hətta mənim bu propozisiyaya olan inamımın növü dispozisional inam olsa belə. Mən deyəndə ki, mən dünən bilirdim ki, 1 milyon 50-dən daha böyükdür. Burada ki, yəni bilirəm, yəni inanıram. Çünki bilirəm, içində inanmaq var. Yəni, bilin şərtlərinə bir inamdır. Və o inamı təmin edən istər kernel belief olsun, yəni aktual inam olsun, istər dispositional belief olsun, yəni potensial inam olsun, fərqi yoxdur. İkinci nəticə isə budur ki, bu barədə biraz danışdıq. İnamı güclü və zəif olmaqla iki cür xarakterizə etmək olar. Bir var güclü inam, bir var zəif inam. Güclü inam deyəndə məqsədim tərəddüdsüz inamdır. Yəni, içərisində tərəddüd olmayan inam. Yəni, əks ehtimal verilmir. Əks ehtimal sıfırdır. Bu olur güclü inam. Yəni, 100%-lıq bir inam. Yəni, inanıram. Yəni, inamın şiddəti, yəni güclülüyü ən yüksək dərəcədədir. Hansı ki, artıq ondan o tərəfi yoxdur. Onun üçün də dedim ki, 100%-dən ibarət bir şkala nəzərə alın. 100%-dirsə, 100%-lı hal o pik nöqtədir. Yəni, inamın şiddətliliyinin və güclülüyünün pik nöqtəsidir. O, olur güclü inam, deyək buna. Və bundan aşağıda, yəni 100-dən aşağı, yəni 100-dən aşağı olur nə? Olur, nə olur? 99-dan ta 1-ə qədər. 0 ümumiyyətlə heç nədir, 0 ümumiyyətlə. Yəni, heç bir orada bir kognitiv halı yoxdur. Yəni, idraki bir halı yoxdur orada, ümumiyyətlə, 0-dır. 1-ə qədər. 1-ə qədər isə bunların hamısını siz nəzərə alın zəif inam kimi. Hərçənd bu zəiflərin də arasında müəyyən qədər dərəcə fərqi var. Yəni, 99 dərəcədə zəif olan inam hara, 50 dərəcədə zəif olan inam hara və yaxud da 25 dərəcədə zəif olan inam hara. Təbii ki, fərqlidir, amma şərti olaraq biz deyirik ki, inamı bu formada müxtəlif dərəcələrə bölmək olar. Ümumi iki bölgüdə güclü inam və zəif inam. Güclü olur 100%-lıq, zəif inam isə olur 99-dan ta demək 1-ə qədər gedir bu. Bunlara dedik ki, 100%-lığa yəqin deyilir, qalanlarına isə
əslində termin kimi ehtimal deyilir hamısına. Sadəcə bu ehtimalın da özü 3 növə ayrılır. Güman, yəni zən olur 99-dan 51-ə qədər. 50 olur şək. 49-dan 1-ə qədər isə olur vəhm. Vəhmə xəyal da demək olar, xəyal. Xəyal. Bu formada. İndi deməli, bəs inan güclü olanda onda əks ehtimal verilmir. Yəni olur yəqin, əks ehtimal 0-dır. Yəqin olmayanda, yəni ehtimal olanda isə hansı ki onun üç növünü dediyi var. O cür olanda isə nə olur? Əks ehtimal verilir. Əks ehtimal verilir. Yəni sıfıra bərabər deyil. Tutalım biz 70% ehtimal verəndə nəyinsə doğru olduğuna, deməli 30% də əks ehtimal burada qalır. 50% ehtimal verəndə bir şeyin doğru olduğuna, həm də əks ehtimal da verilir. Yəni 50% də onun əksi ilə bağlı ehtimal verilir. Yəni onun belə olmadığı ilə bağlı ehtimal verilir. Bu barədə mən sonradan geniş danışacağam. Qısa olaraq burada bu sualı qoymaq istəyirəm. Hər çən keçən dərslərdə bu sualı qoydum. İndi ki, yəni inamın şiddətli, yəni güclü dərəcəsi var və zəif dərəcəsi var. Sual belədir ki, əgər bilik inamı şərtləndirirsə, yəni bilikdə inam şərti varsa və inamın da müxtəlif dərəcəli varsa, deyək ki, 100-100-dən tabiyyə qədər. Sual belədir ki, bilik inamın hansı dərəcəsini şərtləndirir? Yəni, inam deyəndə, yəni, bütün hamısı, yəni bu 100 dərəcənin hamısı, yəni həm yəqin, həm zən, həm şək, həm də vəhm, yəni xəyal, hər dördü, yəni inam, biliyə biz tərif verəndə deyirik ki, bilik əsas anlamış doğru inamdır. İndi inamı biz bu 4 dənə böləndə olacaq ki, bilik əsaslandırılmış doğru yəqindir, bilik əsaslandırılmış doğru zəndir, bilik əsaslandırılmış doğru şəkdir, yoxsa bilik əsaslandırılmış doğru vəhəmdir. Yəni, bu hər dördüdür. Təbii ki, 100% burada yəni, bir yekdil bir rəy var bütün filosoflar arasında, bütün epistemologların arasında yəni, yekdil şəkildə qəbul olunan budur ki, bilikdəki inam şərti qətiyyən şək dərəcəsinə şamil olmur. Yəni, inam şək dərəcəsinə şamil olmur, 50-yə şamil olmur. 50-yə ya şamil olmursa, aydındır ki, 100% 50-dən aşağıya da şamil olmayacaq. Yəni, 50 dərəcəyə şamil olmursa, deməli, inam şərti, aydındır ki, vəhmə də şamil olmayacaq. Yerə də qalır, zənnlə yəqin qalır. Yəqini ki, hamı qəbul edir, yəqin. Yəni, inam 100% dərəcəni özündə ehtiva edir. Amma görəsən, zənn necə? Zənni də özündə ehtiva edir, yoxsa yox. Burada bir fikir ayrılığı var, yəni filosofların arasında, yəni epistemologların arasında fikir ayrılığı var. Çox və olduqca önəmli bir məsələdir, fundamental məsələdir bu. Bəziləri hesab edirlər ki, inam ancaq və ancaq 100%-lıq dərəcəyə şamil olur. Yəqindir. İnamadıq yəqin, yəni əks ehtimal 0 olmalıdır. Bəzələsi hesab edirlər ki, xeyr. Yəni, inam zən mənasında da qəbul oluna bilər. Yəni, 100%-dən aşağı dərəcələrdə yəni, şamil ola bilər. Xüsusən də güclü zən dediyimiz şey. Güclü zən deyəndə məqsəd, yəni, 85%, 80%-lıq, nə bilim, 90, 95, 90, nə bilim, 7. Yəni, bir var ki, 51% dəsə zən güman gedir, amma 51%-də axı şəkkə daha yaxındır axı. Sərhədi də daha yaxındır deyə indi orada nəsə biraz kimsə irad bildirə bilər ki, yox, da zənnin də bu dərəcəsi yoxdur. Yəni bu dərəcə bilik doğurmur. Yəni biliyin şərti deyil bu. Deyə bilər. Amma güclü zənni
Yəni o, yəni o filosoflar ki, deyirlər ki, inam zənnə də şamil olur. Onlar xüsusən də güclü zənni şey edirlər. Müdafiə edirlər ki, budur məqsəd. Yəni inam şərti həm yəqinə şamil olur, yəni 100% dərəcəyə, həm də zənn dərəcəsinə şamil olur. Yəni 100-dən aşağı. Nə bilim, siz deyin 80, 85, 90, 90, 95 və s. yuxarıya doğru qalxsın ki, güclü zənn olsun. Burada deməli iki fərqli deməli yanaşma var. Mənə görə və bir çox filosoflara görə inam zənn mənasında heç bir zaman bilik doğura bilməz. Yəni inamı biliyin tərifində qeyd olunan inamdan məqsəd ancaq və ancaq 100%-lıq halda yəqindir. Zənn heç bir zaman bilik doğura bilməz. Yəni mən deyə bilmərəm ki, bilik əsaslandırılmış doğru gümandır. Bilik əsaslandırılmış doğru güclü inamdır. Xeyr. Nəyə görə cuman mənasında olan inam biliyin şərti ola bilməz? Üç dənə ciddi argument var. O üç dənə ciddi argumentə görə heç bir zaman cuman, yəni zən bilik doğura bilməz. Aydındır ki, cuman bilik doğura bilmirsə, qəti şəkildə, şək də bilik doğura bilməz və nəticədə vəhm də, yəni xəyal da bilik doğura bilməz. Hər üçü, yəni sonradan yəni, gələn dəstədə bu üç dəlili, bu üç argument izah edəndə deyəcəyim ki, bu üç argument hər üç dərəcəni də inkar eləyir. Həm zənni, güclü zənni, həm zənni, ümumiyyətlə 99-dan 51-ə qədər ki, zənni hamısını inkar eləyir, şəkki və vəhmi. Mən bura qədər deyilənlərlə kifayətlənirəm. Gələn dərs mövzunun ardını danışacaq. Bu qədər dostlar, diqqətiniz üçün çox sağ olun, minnətdaram.